YouTube kanalıma hoş geldiniz. Bugün əla bir qorxu videosu ilə qarşınızdayım. Videomuza keçməzdən qabaq videomuzu bəyənib kanalımıza da abunə olub like etməyi unutmayın ki, daha çox belə videolar gəlsin. Yorum, like etməyi unutmayın. İndi isə keçək videomuza. Burası hələ başlanğıcıdır. Başlanğıcın anladır, başa salır. Dünyada bir çox qəribə hadisələr baş verib. Elm və texnologiyanın inkişafı da bu hadisələri lentə almağa şərait yaradır. Bunlardan bəzilərinin baş vermə səbəbi açıqlansa da, bəziləri öz müəmmalığını qoruyub saxlayır. Bugünkü videomuzda kameralara görüntülənən qəribə hadisələr haqqında olacaq. Stol qalxan kimi indi başladıq videomuza. Fransada bir nəfər öz yolu ilə gedərkən qəribə bir hadisənin şahidi olub. Təəccübünü gizlədə bilməyən adam görüntüləri kameraya çəkir. Yer bu adam. Görüntülərdə paketin insan kimi yeriyərək yolu keçdiyi əks olunub. Bəzi insanlar buna küləyin səbəb olduğunu desələr də, bəziləri də bu hadisənin paranormal hadisə olduğunu deyirlər. Montaj olanmaz axı. Montaj olsa belə olmaz. Valideynlər hər səhər uşağın otağına girdikdə, otağın dağınıq olduğunu çox videoda uşaq otağında olur. Nə olur uşaq otağında olur. Gəlirlər. Otağa kamera qoyan valideynlər görüntüləri izlədikdə dəhşətə gəlirlər. Çünki kameranın qeydə aldığı görüntülərdə uşağın oyuncaqları görünməyən bir varlıq tərəfindən hərəkət etdirildiyi oyuncaqlar oynayır öz-özünə. Hırlanır öz-özünə bax. Bu qorxulu məqamda videonun sonundakı televizorun öz-özünə qoşulmasıdır. Görüntülərdə göründüyü kimi otaqda görünməz məxluqun olduğunu demək olar. Sonra stol yerləndi. Öz-özünə televizor yandı. Paranormal olaydı. İspaniyada bir barda qeydə alınan bu videoda görünməz məxluqun olduğu iddia olunur. Belə ki, videoda döşəməni silən barmen və masa arxasında əyləşən iki nəfər əks olunub. İlk başda videoda hər bir şey normal görünür. Ancaq anidən masanın arxasındakı stol yerlənməyə başlayır və yerə aşır. Stol yerlənir orada. Stol yerləndi, açdı stol. Barda baş verən qəribəlik bununla qurtarmır. Bir neçə dəqiqə sonra müştərilərin arxasından qəribə sülyetin otaqdan çıxdığı görünür. Bax. Burada olacaq. Biraz yaxınlaşdıraq bunu. Burada ki, qaçdı. Balaca bir şey idi. Qorxulu filmlərin əsas mövzusu xəstəxanalarda baş verən qəribə hadisələr haqqında Salafaniyyət da ola bilər, 3 saat ancaq bu videodakı hadisə hansısa qorxulu filmdən alınma deyil. İndi hər şeydə paranormal çalışan tərəfindən qeydə alınan bu videoda dediyenin öz-özünə hərəkət etdiyi görünür. Bunun necə baş verdiyi bilinməsə də, buna gözə görünməz varlıqların səbəb olduğu iddia olunur. Gedirik. O həkimlər xəstəxanada daşıyır. Öz-özünə gedir. İnternetdə öz-özünə hərəkət edən yerlər. Bunu çox kanalda görmüşdüm mən. Bir digər belə bir hadisədə Səudiyyanistanda yaşanıb. Parka əylənməyə gələn insanlar bu mənzərə ilə qarşılaşıblar. Külək də ola bilər. Heç kimin müdaxiləsi olmadan yerləncə öz-özünə yerlənir. Mən biləm küləkdir bu. Külək olar. Amma yerlənir, indi uzaqdan göstərəcək. Onda gəlin bu hadisənin başqa bir istiqamətdən çəkilmiş görüntüsünə baxaq. İndi uzaqdan göstərdi. Yerlənir o daha. İtaliyada yaşanan bu hadisədə gecə vaxtı insanlar qəribə hadisəyə ola bilər ki. Göy üzündə heç bir qara buludun olmadığı təqdirdə gözlənilmədən balaca bir yerə yağış yağmağa başlayır. Su elə bir krantdan axarcasına göy üzündən bulud düşəndə düşür bir yerə, bir yerdə yağır. Düşməsə bulud, məsələn burada yağır, buluddur, bu yanda gün. Ola bilər də, təbiət hadisəsidir. Harda qeydə alındığı bilinməyən bir video ortaya çıxdı. Videoda otaqda tək başına oturan bir qız əks olunub. Birdən otaqdakı stol hərəkət etməyə başlayır. Bunu görən qadın qabağına keçdi, o da qaçdı aynen. Otaqdakı stullar və masalar onun yolunu kəsir. Hadisə haqqında qaçmaq istəyəcək, bax. Onlarda tək keçdi qabağına.
Qadın deyəsən burada yıxıldı, öldü. Öldü, qaldı bilinmir. İngiltere semasında görüntülenen bu görüntülerde bulutların arasında Bulutların arasında görünen bir evdi bak. şehir aks olunup. Bu Bulutların hadisenin arasında ev tam olarak görsənir. neden baş verdiği malum 5 olmasa da mərtəbə bazı insanlar bunun iki maraqlı binalar. təbiət hadisəsi olduğunu, bəziləri də bunun əksinə gələcəyə Yaşa binalar açılan göstərir, parlaq baxın. qapılar olduğunu Burada lap iddia yaxından. edirlər. Deyiblər, zoom alıblar, zoomla çəkiblər, bax. İrlandiyadakı orta məktəblərdən birində gecələr baş Aha. verən qəribə hadisələr rəhbərliyi narahat edib. Rəhbərlik təhlükəsizlik kamerasının qeydlərini izlədikdə isə dəhşətə gəlib. Gecə saatlarında məktəbin qapısı görünməz baxın, qüvvə yerlənir, tərəfindən baxın. açılıb örtülür, şkafları yerlənir, dəftərlər yerə səpələnir. Töküldü yerə dəftərlər. Belə xəstəxanada mühafizəsinə əsər qalırlar. Bu video Hindistanda Hindistanda alınıb. qeydə alınıb bir Videoda video. yolda maşınların sürətli Keçir, bax, yolun ortasından da bir adam keçir, baxın. Yolu keçən insan suliyyəti Yolun əks ortasından olunub. keçirdim mənəm Bu düz. suliyyət həmin ərazidə olan Keçdi. insanlar tərəfindən görünməyib. O yalnız kamerada görüntülənib. Baxın, baxın, Buna görə də yaxından bu aldım. görüntüləri izləyən insanların Görürsünüz də siz də mən bəziləri gördüyüm bunun kimi montaj, yağın ki. bəziləri də insan Bax, ruhu keçir elə olduğunu bir iddia nə edirlər. ruhdu, cindi, tövbə tövbə. Bax, oradan keçir. Keçdi. Bəs siz bu haqda nə düşünürsünüz? Fikir Əziz dostlar, videomuz da bura qədər idi. Videolarımızı bəyənib, kanalımıza da abunə olub, like etməyi unutmayın ki, daha çox belə videolar gəlsin. Mən də sizin qarşınıza belə videoların çıxım. 10 yorum yazın, nə videomu istəyirsinizsə. Nə yorum gəlir gəlsin. Nə videomu çəkməyi istəyirsin, yorumlarda yazın. Mən də o videonu çəkəcəm. 10 yorumdan, 15 yorumdan, 20 yorumdan 5'ini seçib həmin o videonu çəkəcəm. Ya onu seçib o videonu çəkəcəm. Sağ olun. Diğer videolarda görüşmək üzere. TikTok hesabında adım bura koydum. Girip TikTok hesabını da izleyip kanalımıza da abone olup orada like etmeyi unutmayın ki daha çok videolarımız gelsin. Sağ olun. Belə bir şey deyim, TikTok'un adı düzələcək. Həsən Nuriyev olacaq YouTube TikTok'da. 7 gündən sonra düzələcək. Hələ ki adı bu da proqramlar yadları səhv olduğuna görə belə düzəltmişəm. Sağ olun. Diğer videolarda görüşmək üzere.